Salam Qurtuluş Əmlak izləyicilərimiz, sizə Abşeron rayon Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində sahəsi 80 kvadrat olan bir mənzillə sizi tanış edirəm. Bura mənzilimizin qonaq otağıdır, belə bir geniş qonaq otağı var. Əziz və dəyərli izləyicilərimiz, mənzilimiz 2 otaqdan 3 otağa bölünübdür. Və bura mənzilin mətbəx hissəsidir, mətbəx tam dolu. Gördüyünüz kimi mətbəxin də öz pəncərəsi var. 6 mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. Birinci mərtəbə hündürdür, 6 obyekti. İndi sizə mənzilin giriş hol hissəsi ilə tanış edirəm. Giriş qapımız sef qapı ilə əvəz olunub. Bura mənzilin giriş hol hissəsidir. Mənzilimiz 3 otaqlıdır. İndi sizə mənzilin böyük yataq otağı ilə tanış edirəm. Bura mənzilimizin yataq otağıdır, spalni dediyimiz bir otaqdır. Bu da genişdir. Mənzilimiz səliqəli təmir olunubdur. Sənədlər qaydasında çıxarış əlimizdədir, ipoteka yararlıdır. Kompleksdə mərkəzi istilik sistemi var, 24 saat. Binamız məktəb bağçanın yanında yerləşir. Bura mənzilin ikinci yataq otağıdır. Belə bir yataq otağı var. Yataq otağı perdelka olduğu üçün baş tərəfdən pəncərə düşür. Bura sanitar qovşağıdır. Belə bir geniş sanitar qovşağı var. Tam təchizat. Binamız kompleksin mərkəzində əsas yolun kənarında yerləşir. Məktəbin, bağçanın yanında yerləşir. Kompleksin qaz xəttləri çəkilib, sayğaclar quraşdırılıb, az bir vaxtda qaz da veriləcək. Mənzilimizin ilkin qiyməti 109 min manatdır real alıcılara. Endirim olacaq. Əlaqə nömrəmiz 050 202 72 25 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.